Deyir, dostun ola kardeşin kimi. Kardeş de biraz dost olsa pis olmaz. Kardeş kimisine ne ihtiyaç var? Dost ile dost kimi kalsa pis olmaz. Dostu bir deyiblər, illah da iki. Dosta oxşayanı mən neyirəm ki? Əhdinə vəfalı dostu mənim ki. Dosta mehrin mənə salsa pis olmaz. Birinə səmimi xoş münasibət, hələ nə dostluqdur, nə səmimiyyət. Sadəcə söhbətdir, adi ünsiyyət. Dostluğa dayansa, dursa pis olmaz. Zaman xəlbir kimi hərqəsin cızır. Üzdə dost olanlar xəlbirdən sızır. Yaxşı dost adına bir dastan yazır. Dastanı əməllə yazsa pis olmaz. Zaman ayırtdıqca dostu tanışı, sınayıb durduqca yarı sirdaşı, ayırt edirsən gövhərdən daşı. Ərdaş qiymətinə uysa pis olmaz. Hər yaşın simsarı yaş adamı var. Az çox fərq elədi, imtihanı var. Bir nəslin fərdləri uyuma yatar. Özünə taytuşun, tapsa pis olmaz. Əldə olunan da, itirilən də, əgər həqiqisə öz qiymətində, yaxşı da, yaman da öz xislətində, hər kəs öz yerini alsa pis olmaz. Dostlar halal hümmət, halal əksədə, ondan bəzən haram göyərəcəksə, zaval biçəcəksə, ah yiyəcəksə, bu qönçə açmadan solsa pis olmaz. Dar gündə seçilər dostlar deyiblər, o gündə sevinç də qəm də yeyiblər, o gündə birini qüsur eyiblər, zaman eyibləri pozsa pis olmaz. Yaş ötüb ağac tək pöhrələnmişik, budaqdan budağa gövdələnmişik, daha gilələnib əvdələnmişik, artıq hər kəs göydən umsa pis olmaz. İlahi rəhmətli yağanda yağış, arifə alqışdır, cahilə qarğış, həqiqi dostyarı seçənə alqış, bu dünya dostlarla dolsa pis olmaz.